Azərbaycan Prezidenti İlham Əliyev Gədəbər rayonunun ərazisində Dəyirman çayı və Qaraçay çayları üzərində yeni körpülərin tikintisinə dair əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Qafqaz İnfo xəbər verir ki, sərəncamda deyilir, Gədəbər rayonunun ərazisində Dəyirman çayı və Qaraçay çayları üzərində yeni körpülərin tikintisinin başa çatdırılması məqsədi ilə Azərbaycan Respublikasının 2020-ci ilin dövlət büdcəsinin dövlət əsaslı vəsait qoyuluşunun bölgüsündə avtomobil yollarının tikintisi və yenidən qurulması üçün nəzərdə tutulmuş vəsaitin 2,7 milyon manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılsın. Azərbaycan Respublikasının Maliyyə Nazirliyi bu sərəncamın birinci hissəsində göstərilən məbləğdə maliyyələşməni təmin etsin. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etsin. Tovuz rayonunun Dondarquşçu kəndində öldürülən 10 yaşlı Nərmin Qulyevanın qətli ilə bağlı araşdırmalar davam edir. Bu barədə Baku Posta Baş Prokurorluğunun mətbuat xidmətinin rəhbəri Eldar Sultanov məlumat verib. Hazırda həmin cinayət hadisəsi ilə bağlı araşdırmalar davam etdirilir. İstintaqın gedişatında üzə çıxan yeni məlumatlar istintaqın gedişinə mane yaratmayacağı halda istimaiyyətə açıqlanacaq deyə Eldar Sultanov bildirib. Qeyd edək ki, Tovuz rayonunun Dondarquşçu kənd sakini Nərmin Qulyeva ötən il noyabrın 21-də itkin düşüb, onun meyiti yanvarın 6-sında yandırılmış halda tapılıb. Yanvarın 10-da hadisəni törətməkdə şübhəli bilinən Dondarquşçu kənd sakini 1973-cü il təvəllüdlü İlkin Süleymanov saxlanılaraq istintaqa cəlb edilib. İstintaq əməliyyat qrupu tərəfindən İlkin Süleymanovun yaşadığı evin həyətində giriş qapısının və həyətə döşənmiş süni daş örtüyünün üzərindən Nərmin Qulyevanın saxlanıldığı otaqda olan çarpayının örtüyü və pərdənin üzərindən qana bənzər ləkələr, eləcə də iş üçün əhəmiyyət kəsb edən digər əşyalar maddi sübut kimi götürülüb. İlkin Süleymanov şübhəli şəxs qismində müdafiəçinin iştirakı ilə dindirilərkən törətdiyi əməli tam etiraf edib. Maştağa kəndində yerləşən qadınların fəhlə bazarı. Onlar buranı qadınların qul bazarda adlandırırlar. Baku TV xəbər verir ki, bazar elə sözün hər iki mənasında bazardır. İş axtaran kim, bir-birinin işinə mane olan kim. Bazarda işləyənlərin dediklərinə görə, bura hər gün 20-30 nəfər qadın gəlir. Hətta bu rəqəmin 40-50-yə çatdığı zamanlarda olur. Fəhlə bazarında müxtəlif yaşda olan qadınlara rəst gəlmək olur. Hətta 25 yaşında gənc qızlarda bu yolla pul qazanmağı özlərinə yol seçiblər. Burada işləməklərini isə özlərinə iş tapmamaq ilə əsaslandırırlar. Buradakı qadınlar hətta 20 ildir ki, artıq öz çörək pulunu bu bazardan çıxardır. Bəzən günə 3 manat qazanan da olur, 5 manat qazanan da. 20-25 manat qazanc əldə edib evinə qayıdanlar da. Bu tip fəhlə bazarı isə Maştağadan başqa Nəsimi bazarının yanında da fəaliyyət göstərir. Orada da qadınlar bu şəkildə toplanaraq gündəlik qazanc əldə etmək üçün hələ xəbərsiz olduqları görəcəkləri işi gözləyirlər. SSR zamanında bütün respublikalarda izlənən məşhur Zaman, yəni Vremya xəbərlər proqramının 1991-ci ilə aid buraxılışı üzə çıxıb. Axar.az xəbər verir ki, 1991-ci il 14 mart tarixinə aid söz gedən proqram SSR lideri Mixail Qarbaçovun Dağlıq Qarabağda yaşayan Azərbaycan xalqına müraciəti ilə başlayır. Müraciətdə bildirilir, əziz yoldaşlar, mən sizə məsuliyyətli və həyəcanlı zamanda müraciət edirəm. Ölkəmizdə, o cümlədən millətlərarası münasibətlər sferasında baş tutan böyük dəyişikliklər çətinə gedir. Təəssüf ki, insani qurbanlarla nəticələnən ağır konfliktlərdən qaçmaq mümkün olmayıb. Artıq 4-cü ildir ki, Dağlıq Qarabağda sülh yoxdur. Atışmalar gürüldayır, insanlar ölür, qarşılıqlı yadlaşma artır. Bundan sonra nə olacaq? Mən başa düşürəm ki, inciklik, qəzəb və qarşılıqlı intiqamla zəncirvari reaksiyanın qarşısını almaq asan deyil, amma bunu saxlamaq lazımdır. Burada reallıqdan çıxış etmək vacibdir. Dağlıq Qarabağ Muxtar Vilayəti Azərbaycanın ayrılmaz hissəsidir. Burada SSR və Azərbaycan Respublikası Konstitusiyası işləkdir. Burada ermənilər və azərbaycanlılar birgə yaşayır və çalışırlar. Tarix belə əmr edib və bundan heç yerə getmək mümkün deyil. Azərbaycanda Çindən saytlar vasitəsilə müxtəlif mallar alan insanların sayı getdikcə artır. Lakin koronavirus təhlükəsi yaranandan insanları düşündürən ən əsas məsələlərdən biri, ölümə səbəb olan bu təhlükəli virusun onlara Çindən göndərilən bağlamalar, konteynerlərlə keçə bilib bilməməsidir. Azərbaycanın baş infeksionisti Cəlal İsayev Baku WC bildirib ki,
Koronavirusun sənaye malları vasitəsilə ölkəmizə gətirilməsi mümkün deyil. Onun sözlərinə görə bu virusun mənbəyi inək, qoyun, donuz, keçi, eləcə də it, pişik və s. ola bilər. Xəstə ev heyvanlarından alınan qida məhsullarından istifadə edildikdə virus insana keçə bilər. Lakin indiki virusun təhlükəliliyi ondan ibarətdir ki, virus insanlara hava damcı yolu ilə keçir. Onun insanlara sənaye malları vasitəsilə keçməsi isə mümkünsüzdür. Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəsi Hande Harmancı da bildirib ki, koronavirus insana məktub bağlama konteynerdən ötürülmür. Onun sözlərinə görə koronavirus yeni meydana çıxan zamanlarda onun heyvanlardan insana keçdiyi bildirilirdi. Ancaq indiyə qədər onun hansı heyvandan keçdiyi bilinmir. İndi vacib olan məsələ budur ki, bu virus insandan insana ötürülür. Ona görə də gördüyümüz əsas iş sanitar gigiyena qaydalarına əməl etməklə özümüzü qorumaq olmalıdır. Harmancı qeyd edib ki, insandan insana keçməklə yayılan koronavirusun hazırda müalicəsi və ona qarşı istifadə edilə bilən dərmanı yoxdur. Koronavirusun əlamətlərinin qripə mənzəniyi deyən Harmancı əlavə edib ki, bəzi şəxslərdə bu virusun əlamətləri daha ağır formada özünü göstərir. Onun sözlərinə görə bu virusa yoluxma zamanı antibiotikdən yalnız xəstəxana şəraitində xəstənin vəziyyəti ağırlaşdıqda istifadə edilə bilər. Harmancı insanlara koronavirusla bağlı informasiyaları etibarlı mənbələrdən almağı da tövsiyə edib. O bildirib ki, insanlar rəsmi dövlət orqanlarının məlumatlarına inanmalıdırlar. Bundan başqa gündəlik olaraq Ümumdünya Səhiyyə Təşkilatının saytından da bu barədə məlumat əldə etmək mümkündür. Xatırladaq ki, Çində koronavirusla yoluxma hallarının sayı 72.436 nəfərə təşkil edib. Onlardan 1868 nəfər ölüb. 12.552 nəfər xəstəxanalardan evə buraxılıb. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi 70-dən çox məcburi köçkün ailəsinə verilən mənzilin geri qaytarılması üçün məhkəməyə müraciət edib. Fed.az xəbər verir ki, bu barədə Dövlət Komitəsinin aparat rəhbəri Eldar Zeynalov bildirib. Onun sözlərinə görə məcburi köçkün ona verilən mənzildə yaşamadığı halda həmin ev geri alınaraq orada başqa məcburi köçkün ailəsi yerləşdirilir. Bəzi hallarda məcburi köçkün ailəsi evi aldıqdan sonra orada yaşamır. Belə faktlar var. Təbii ki, həmin məcburi köçkünlərin məhz hamısının evi olduğuna görə Dövlət Komitəsinin verdiyi mənzillərdə yaşamadıqlarını söyləmək doğru olmazdır. Bəzi hallarda uşağın təhsili ilə bağlı və yaxud xəstəsi olduğuna görə həmin mənzillərə köçməyib, gedib kirayədə yaşayanlar var. Amma məsələ ondadır ki, məcburi köçkünlərə mənzillər verildikdə onlarla müqavilə bağlanır. Müqavilədə qeyd olunur ki, əgər məcburi köçkün evi alandan sonra 3 ay müddətinə ora köçmədisə, ev ondan geri alınır. Bunun da prosedur qaydası var. Biz belə hal olanda məhkəməyə müraciət edirik və məhkəmə yolu ilə həmin mənzil geri qaytarılır. Hazırda məcburi köçkünlərin evlərinin boşaldılması ilə bağlı 70-dən çox məhkəmə işi var. Onu da deyim ki, bizim məhkəməyə müraciət etmədən boşaltdığımız evlər də var. Çünki proses belədir ki, məhkəməyə müraciət etməmişdən öncə həmin məcburi köçkün özünə deyirik, danışıq aparırıq, vəziyyəti izah edirik. Boşaldılmış evlər digər məcburi köçkün ailələrinə verilir. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsindən verilən məlumata görə, yeni mənzilə sahib olmaq üçün məcburi köçkünlər arasında süni boşanmalar mövcuddur. Fed.az xəbər verir ki, bu barədə Dövlət Komitəsinin aparat rəhbəri Eldar Zeynalov bildirib. Onun sözlərinə görə mənzillə bağlı problemi olmayan müəyyən məcburi köçkünlər Dövlət Komitəsi üçün çox böyük problemlər yaradır. Mənzillə təmin olunduqdan sonra otaq sayından narazı qalan məcburi köçkünlər, bundan əlavə özünün şəxsi evi olan məcburi köçkünlər ev üçün bizə müraciət edirlər. Həddindən artıq süni boşanmalar mövcuddur. Əlimizdə məhkəmənin qərarı var deyə biz heç nə edə bilmirik. Amma bilirik ki, bu süni boşanmadır. Təbii ki, mən bunu bütün məcburi köçkün ailələrinə aid etmirəm. Çox təəssüf ki, məcburi köçkün ailələrinin içərisində belə problemlər var. Onlar həcc vəzlə çalışırlar ki, mənzil alsınlar. Misal üçün, hansısa məcburi köçkünün şəxsi evi var, amma öz adına deyil. Buna görə də biz onun boynuna qoya bilmirik ki, bu ev sənin özəl evindir. Hamı bilir ki, həmin ev onun şəxsi evidir. Bizim üçün ən böyük problemi yaradan məsələ budur. Təsəvvür edin ki, oğul atası ilə, ata oğlu ilə, ana qızı ilə yola getmədiyini deyir və buna görə də ayrı-ayrılıqda ev verilməsini tələb edirlər. Zeynalov bildirib ki, Dövlət Komitəsi məcburi köçkün ailələrini otaq saylarına görə birləşdirə və bölə bilir. Biz otaq saylarına görə ailələri özü istəmədən ya bölürük, ya da birləşdiririk. Bu da irəli
tikilən evlərin ortaqsa otaq saylarından irəli gəlir. Dövlət Komitəsi sifariş verdiyi mənzillər üzrə otaq saylarını əvvəlcədən bilir. Ona görə də sonradan heç bir ciddi problemlər yaşamırıq. Amma özəl şirkətlər kəndə onların sayı bilmədiyi üçün otaq sayları da əvvəlcədən müəyyənləşmir. Biz buna görə də məcburiyyət qarşısında qalanda otaq sayını bölürük. Yəni, məcburiyyət qarşısında qalıb ata və anaya ayrı, oğula ayrıca ev veririk. Bəzi hallarda isə biz ailələri birləşdiririk. Tutaq ki, iki otaqlı mənzillər yoxdur, üç və ya dörd otaqlı qalırsa, biz ailələri birləşdiririk. Bəzən deyirlər ki, ailədə gəlinlə qaynına yola getmir. Amma burada sual yaranır. Necə oldu ki, həmin gəlinlə qaynına yataqxanada bir otaqda 20 il yola getdilər, amma ev veriləndə yola getməməyə başladılar. Təbii ki, məcburi köçkünlərin bu problemi çox ağırlıdır. Qeyd edək ki, ötən il boşanmalar Bakı şəhərindən sonra Kəlbəcər, Laçın 2,3%, Abşeron və Yuxarı Qarabağ 2% iqtisadi rayonlarda ölkə səviyyəsindən yüksək olub.